Davam edirik. İşğal dövründə Kəlbəcərə köçürülən ermənilər evləri və ərazidəki meşə zolaqlarını yandırmaqla yanaşı tarixi abidələrə də təcavüz edir. Ermənilər Kəlbəcər rayonu ərazisindəki qədim tarixi abidə olan Xudavəng manastırını sökməyə başlayıblar. Onlar manastırda qədim əşyaları, əsərləri və digər qiymətli əşyaları Ermənistana daşıyırlar. Manastır 9-13-cü əsrlərdə Albaniya şəhzadəsi Vaxtanqın həyat yoldaşı tərəfindən inşa olunub. Ermənilər Haqa konvensiyasını pozaraq manastırı saxtalaşdırıblar. Hayır, bu sıra neydi? Bu da ameliyat olsun. Bu dışbarası.